Salamun aleyküm. Bir gün Ağa İmam sahibəsi Rəzzaman Aleyhfadanın mübarək yolu gün münasibəti ilə hər birinizi təbrik edəm. Gəldi İmam Hüseyin Kazım Aleyhisselamın Azərbaycanda olan əmanəti Bibi Həkimə xanım adı tanınan, Bibi Heybət adı tanınan xanım Fatimə binti Hüseyin Kazımın mübarək ziyarətgahına. İnşallah ki, baxaq bu özlərinə Şiə məmləkəti deyən ölkədə kimlər var, kimlər yoxdur.